Tamam, əziz izləyicilər, Avtosfer studiyasından salamlayırıq sizi. Bugün bizim qonağımız tanınmış usta, Sahil ustadır, Sahil Ağabəyli. Sahil bəy, hoş gəlmisiniz. Bizim Avtosferin bu kasıb studiyasında sizi hoş gördük. Və bugün bizim müzakirə edəcəyimiz bir üç mövzu var. Birincisi, təbii ki, payız mövsümündə sürücülərin avtomobilə texniki qulluğu. Nələr etməliyik? İndi bəzi insanlar deyir ki, yox elə biz dədə-babadan görmüşük, yayda necə sürürük, qışda da elə gedər. Amma yəni, ümumi yanaşmalarımız var, yenə də məlumat üçün və sürücülərimizə təbii ki, faydalı olsun deyə, avtomobilin ömrü uzun olsun deyə bu bilgiləri istəyərdim ki, aşılayasınız. Əlmət bəy, indi deyir, burada iki sualın iki başı var. Çünki bir deyir, paytaxtımız var, sən bu avtomobilizm ki, paytaxtımız var. Və bir de bölgələrimiz var, bunları ayıraq ki, ilk öncə paytaxtımızdan başlayaq ki, qış mövsümü ilə bağlı ilk növbədə haradasa dekabrın sonlarına yaxın. Mütləq ki, qışlıq təkərlər olmasa da, ən azından təkərlərin yenilərlərini əksinsiniz ki, yeni təkər həm asıl örtüldə yaxın tutumu olur, İstərsə də yağış olsun, istərsə də qar olsun, istərsə də buz olsun, yetərli də olmasa, amma yetərlidir ki, yeni təkər olsun ki, bu yetərli də Bakır paytaxtımız üçün. Amma bölgələrimizdə, qarlı bölgələrimizdə, özümüz ki, qış başlayanın orada qarlar, buzlar, onlar mütləq ki, qış təkərləri. Artıq xınalığa qar düşüb. İndidən düşüb. Bəli. Bundan sonra nələmdəyabrımız var, dekabrımız var, oxuyabrımız var. Bunlar haqqında ciddi şəkildə təkərlərə getirmək lazımdır. Qışın ən birinci qəzalara səbəb olan, əyləsləmə sistemində vacib olan ən başlıcası təkərlərdir. Havalandırma sistemi. Havalandırma, bəli. Məxsus olaraq sürücülər ən çox əziyyət çəkirlər. Yağış yağan kimi təbii ki, pəncərələr bağlanır, isitmə sistemi işə salınır və pəncərələr tərləyir. Nədən? Adətən də parlamalar da nədir? İçəridə resirkulyasiya düyməsi var, ox işarəsi var. Bəli. Çox adam ona diqqət eləmir, yaydan eləncəsinə qalır olunur, elə qışda da onunla davam edir. Əsasən də bu xanım idarə edən avtomobillərə diqqət eləyən şəhərdə gedərkən baxırsınız ki, daim olaraq avtomobilin içərisi buxarlıdır. Çünki həm resirkulyasiya düyməsini bilmir, həm də ki, həddən artıq çox ətirdən istifadə edəndə o da bilirsiniz ki, ispirtli İspirtli sinifindəndir. Daim olaraq avtomobilin içərisi parlamalar olur. Əsasən karbon sürücülər mütləq şüşələri ən azından bir neçə dəqiqədən bir endirməlidir. Həmin o ətrin, həmin o kosmetik vasitələrin parlanması olur. Avtomobilin içərisi havası dəyişilməlidir. Qışda da mütləq ki, hər kəs o resirkulyasiya düyməsinə diqqət etsin ki, görüntü məhdud olmamalıdır. Əlbəttə, məhdud görüntü də təhlükədir. Hər tərəf 100% görməlidir. Çünki sürücü hər tərəfi görməsə, necə ola bilər? Elə ki, 200% plyonkaların avtomobili idarə edirik. Biz özümüz də idarə edirik elə avtomobilləri. Gedirik Rusiya, Moskviyazada, dostlarımın maşını, avtomobili mən alıram idarə eləməyə. Elə bil ki, bir dənə evdə oturursa, bir dənə qabaq anın şüşəsi var, oradan pəncərədən baxırsan. Çünki hər tərəf 100%-dir, 200%-lı plyonkalarla. Onlar necə idarə edir? Öyrəşiblər də onda. Öyrəşiblər, çox dəhşətdir, mən idarə edə bilmirəm. Bir dənə ön görsənimdə, arxada yan cüzgülərdən də belə baxırsan, nə arxa görsənir, nə bir şeydir, amma elə də idarə edirlər. Mən çox həddən artıq sıxıntılı olurlar. O cümlədən də nəinki plyonka, o cümlədən də elə parlama onun əm olusudur. Buna yaxın bir şeydir ki, yəni görüntü məhduddursa, istər plyonka olsun, istər parlama olsun. Təkərlə bağlı bizim vəziyyətimiz heç də yaxşı deyil. Çünki hal-hazırda böyük əksəriyyət işlənmiş təkərlərə üstünlük verilir. Zaman var, 2-5 il bundan qabağa, 10 il bundan qabağa nə idi? Yeni təkər alanlar idi. Hamı gedirdi, ikinci əli, hətta üçüncü əli təkərlərə üstünlük verirdilər, alırdılar. Amma bugünkü şükürlər olsun ki, ən azından 50-70% aralıqda. Normal vəziyyətində. Bəli, normal vəziyyətində hər kəs yeni təkərlərə üstünlük verir. Baxmayaraq ki, brend markalardan istifadə etməsə də, amma ki, bugünkü Çin istesiyonu... Yenə də təkərdir, təzədir. Bəli, yenə də təzə təzə. O, ataların sözü olmasın, təzə təzədir. Deməli, Sahil usta, bizim üçün aktual olan bir mövzu da var və Avro 4 standartının tətbiqi, 10 ildən yuxarı ömrü olan avtomobillərin ölkəyə gətirilməməsi və qadağanın tətbiqi artıq bir çox sahələrə öz təsirini göstərib. Hətta siz bildiyim qədər ilə, yəni elə tamaşaçılarımız üçün də aydın olsun, Sahil usta universal bir adamdır, yəni maşın bazarında artıq altın üstün çox yaxşı bilir. Necə təsir göstərdi? Yəni, insanların marağı, yanaşması yaxşı mı görürük, pis mi görürük? Biz gələcəkdə avtomobil parkının yenilənməsi, yeni avtomobillərin ölkəmizdə olması
Sözsüz ki, mən bir nəqliyyat ekspert kimi bilirəm ki, yeni avtomobil o deməkdir ki, qəza zamanı ölüm və xəsarət minimallaşır, azalır. Amma bəzi insanlar deyir ki, kasıbın maşın almağına imkan vermədilər. Başa sala bilmir ki, kasıb maşın almadı, tabut alır bir dənə. İç növbədə kasıblar sevindirlər ki, məhz 10 ildən aşağı olan avtomobilləri Azərbaycana buraxmasınlar. Baxmayaraq ki, hər kəs köhnə avtomobilləri daşıyır, tökür Azərbaycana, özü görür da. Amerikanın və ya Koreyanın ən suda batmış, odda yanmış avtomobillərin hamısını gətirib tökürlər Azərbaycana. O, hər kəs üçün yaxşı oldu. Nəinki o kasıb təbəqə üçün, nəinki siz, biz, hamılıqsa bunu alqışlayırıq. Çox gözəl bir addım idi bu. Köhnə avtomobilləri artıq Azərbaycana daxil olmaması. 13-cü ildə bugünkü yetərlidir. Yaxşı, yaxşı, iri təzədir. Və Avro 4 də köhnə katalizatorlarla bağlı yazılardır. Bir ara reytlər də keçirildi bu pluslarla bağlı. Ondan sonra artıq ən azından çıxarıb satanlar bərpa etməsələr də ondan sonra heç kəs çıxartmadı ki, birdən bir anlıq reyd olar, mənim doktorum laxar qoyarlar səhəli, güzəli ona sərbəst ola bilər. Və bir də Allah Taala məhz bu ekologiya kimində, ekologiya hər kəsində, hamımızdır, mənimdir, onundur, hər kəsində, ekologiya hər kəsində. Allah Taala özü görməyəcə işi qaydaya qoydusa, bugünkü katalizatoru çıxarsan da belə 1000 manata satdığın katalizatoru bugünkü bilsən heç satsın mənim, 100 manat. Hə, qiymətlər dəyişdi. Qiymət tamamilə düşdü. Artıq çıxartmağa ehtiyac yoxdur. Qarşıdan da əlində qalacaq, hesabası olmayacaq. Çünki nəyə görə? Dünyanı elektromobil bürməyə başladı. Artıq elektromobillərə də ehtiyac yoxdur ki, katalizatordan çıxan o həmin pətəklər, katalizator çeviriciləri yenidən zavoda göndərilir. Onun tərkibi bilirsiniz da, platinumdur, palladiumdur, ən qiymətli zəhərləri öldürən bəzi metallardır. Onu zavod yenidən alırdı, restorasiya edib yenidən yeni avtomobillərin üzərində buraxırdı. Amma bugünkü, özünüz görürsünüz, avtomobil bazarında ancaq elektromobillər üstünü təşkil edib, artıq zavod onu almaq. Almayanda deneyirik, səndən də almayacaq. Salih Usta, maraqlıdır ki, suallar çıxır ortalığa bəzən. Bizim ənənəvi avtomobillərimizin, yəni tanıdığımız brend avtomobillərdir, Toyota, BMW, Mercedes və digərləri. Bunların Çin variantları ölkəmizə çox gəlir və çox da böyük tələbat da var. İndi son dövrlər lap çox alıb. Onda nə edirlər, Əhməd bəy? Onda bazara girmək üçün elə çalışırdılar ki, eyni qiymətlər, eyni avtomobildir, demək olar ki, Çinlə... Nə qədər fərq edir? Birə paço. Misal üçün, 100 mini bir avtomobildə Çin variantını 50 minə təşkil edirdilər. Yəni, o dərəcə. İndi nə edirlər? Eyni modeldir, logosu, filan. İndi Çin bazarı oxşatmanı tamamilə yığışdırdı. Çünki nəyə görə bazara girməklə elə girmişdi. Oxşadıb, bənzədib girmişdi. İndi Çinin elə avtomobilləri var ki, sizin o ən bəkindən brend avtomobillərdə olan funksiyaları onlardan artıq funksiyası var, onlardan artıq gözəl var. Bugün Çin avtomobil almağa alanda tərəddüdə ehtiyac varmı? Qorxmaq lazım deyil ki? Mən bir neçəsindən tam yaxından tanış olmuşam. Heç bir qorxuya da ehtiyac yoxdur. Almağına da dəyər. Qiymətinə görə keyfiyyətlidir. Əlbəttə ki, sən deyirsən ki, misal üçün, gedib 50 minə bunu alırsansa, 150 minə də digər brend markadır. Təbii ki, onunla bu bir yerdə görünmür. Amma istənilən o brend markanın 50 minli avtomobilə baxın, bir də buna baxın. Baxacaqsınız ki, Çin istehsalı olan həm ona görə hər bir şey düşünülmüşdür. Bunu almağa üstünlük edərsin, nəinki 150 min artıq. Salih Usta, sizcə Azərbaycan bu köhnə maşınlardan nə vaxt canını qurtaracaq? Mən öz fikrimi deyim, bu utilizasiya məsələsində xəbəriniz var, bəli, bəli, siz də öncədə onu xəbərdarıydınız. Mən tərəfdarı oldum onun, amma utilizasiyanın ki məşğul olacaq, dövlət yol polisi? Yox, başqa qurumlara həvalə olunur. Həvalə olunur. Dövlət yol polisi sadəcə maşını çıxdaş edib, vətəndaşa sənət verir ki, sənə maşını getir. O işi yoxdur, həmin qurum o burada tək qalıbdır. Bu işi bacara bilər. Amma hədə məcburiyyət olmadı da, kimin kef istəyər? Artıq o boyda pulun, büdcəli yatırırsam, avtomobillərin küsələrdən qurtara bilməzsən. Həmin qurumlar, lans qurumu mən bilmirəm, utilizasiyanın məşğul olanlar, yəni buna verildi ki, bu qurum məhz bu işə baxsın. Onun dostu, qardaşı bilsən kim olmalıdır, banklar olmalıdır. Dövlət tərəfindən onlara, banklara sərfəri şərtlərinə, neçəyə, mən bir dənə 07-im var, neçəyə, misal üçün, 500 manat dəyər edir, dəyər verirlər, utilizasiyaya götürürlər. Həmin 500 manatda istəyir, eləsi də var, 1000 manat, eləsi 2000 manat. Həmin pulu cibində olan məbləri sən verməlisən həmin banka, sən də Azərbaycan istehsalı olan, gedib hər hansı bir avtomobili almalısan, qalanında da sən gedib bankdan 20%-nə yox, aşağı faizlə.
çok aşağı faizden 1-2 dərəcə, 1-2 faiz dərəcəsiyle onlara artık güzel yaratmalıdırlar ki, bu misal 5 illik kredi götürməlidir, yeni akımlı sahib olmalıdır, düzdür mü? Ay ərzində 100 mü, 200 mü belə ödəməlidir ki, heç keçirdə güz düşməsin. Utilizasiya bunda başlatılar. Yoxsa utilizasiya, mən hazıram durmuşam burada, get yoldaşı akımlı, gəl o boyda pul ayrımları alıyorum, necə alacaq? Çətin olacaq, bəli, bu proses çətin olacaq. Ancaq banklarla kiçik faizlərlə. Aşağı faizlər, kreditlər olsa, güzəştlər olsa, məncə də effektiv olar. Salih usta, yaxşı bir məqama toxundunuz, yerli istehsal olan maşınların almasına şərait yaradılsın. Yerli istehsalımız deyək ki, məsələn, Xəzər avtomobilləri. Kifayət qədər də yayılıbdır. Amma məsələn, bir dəfə sosial şəbəkədə bir nəfər maraqlı bir cümlə yazmışdı ki, məsələn, Xəzər avtomobili taksiyə çox xeyirli maşındır. Sonra da aşağıda izahım vermişdi ki, yəni Xəzər aldınsa bütün günü taksilərdəsən də. Yəni xarab olur, ustaya detal daşımalısan. Siz ustasınız. Doğrudan mı elədir? Nazifanlar var, yarım milyon sürürlər avtomobili. Yarım milyon sürürlər nə mühərriyinə vurdurlar, nə işləksələr nə vurdurlar, nə də ki, misal üçün sürətlər bulsunlar. Yəni çox dözümlü avtomobillərdir taksi fəaliyyətinə məşğul olmaq üçün. Amma bugün sizə deyim, dövlət qurumlarına da asəmətlər var ki, verirlər olaraq iş üçün onlar istifadə olunur. Yəni baxmayaraq ki, ondan başqa... Yerli istehsalımızın yəni sizin yanınıza gətirirlər hər halda təmir üçün. Necədir ümumiyyətlə? Heç də pis deyil. Yəni mən bəyənirəm bugünkü gündə. Nə yaxşı bu dizaynı falan dəyişmir, biri nəsə yapışmır adama. İran deyəsən əvvəl avtomobildə onlar sonradan deyəsən Peugeot üzərində yığılıb, astamatdır. Səməndin üzərində yığılıb, adın qoyulub astamat. Neçənci illərdə bəli, həmin kruzlayla o da yəni ki, əgər Azərbaycan istehsalı hər kəs utilizasiyanı onunla bağlasalar əgər, o da dizaynı dəyişdir, başqa bir gözəl bir görüntü ilə versin ki, hər kəs də alsın. Salih usta, bizim burada bir maraqlı bir şuarımız var. Yorğunluqdan və yuxusuzluqdan ölməyin. Biz az öncə də sizinlə müzakirə elədik. Yəni, yorğun və yuxulu halda yola çıxan sürücülər var. Yəni, qəzalı maşınlar olur, məsəl üçün təmir edirlər, sonra bu xadava hissəsini yığmaq üçün sizin yanınıza gəlirlər. Məsələn, soruşursunuz da, indi çoxu deyir ki, yatdım, getdim, qəzaya düşdüm, yuxulu oldum, neynədim, nətər elədim. Biz bunların qarşısını necə ala bilərik? Belə avtomobillər artıq dünyada icad olunur da. Yəni bilirsiniz ki, sürücü yuxulayanda avtomobil sönür, çəkir qırağa, park edir. Hələ biz ona indi nə vaxt gəlib çatacaq da. Bugünkü gün də var, amma ki, o elə bir qiymətdir ki, heç kəsin əli çatmıyor. Siz özünüz yəni uzaq səfərlərə tez-tez gedirsiniz. Mən siz deyirəm, maşınların sükan arxasındasınız. Yorğun, yuxulu, yuxusuz, yəni tam yuxu almamış halda çıxırsınız mı yola? Heç bir halda çıxmıram. Mən bir dəfə də öz radio vasitəsilə mən hər kəsə səsləndim ki, yorğun olanda adətən yemək yeyəndən də sonra bir də yolda deyirsən, saxlayan bir yeməksə deyən, ondan sonra çıxalın yola. Hətta o yemək yeyəndən sonra da yola çıxmaq lazımdır, Məlum bəy. Yani insanın həddən artıq yuxusu gəlir orada. Yemək yedinsə, mütləq ki yuxun gələcək. Əgər uzun məsafəli yollar qət eləmək istəyirsənsə, mütləq insanın qarnı az olmalıdır, mütləq ki az olmalıdır. Heç bir halda insanın yuxusu gəlmir. Gəlsə də belə, sadəcə saxlayıb bir kənarda bir 15 dəqiqə biraz hərəkət edib, biraz sudan istifadə eləsin. Üzünü yusun, neçə kilometrlər desən, biz Avropaya gedəndə, qayıdanda 5000 kilometr məsafə qət edirdik. Gün ərzində 1500 kilometrli yollar sürürdük, amma heç bir halda yolda yemək yedirdik. Yemək yedirmək müddətdə ki, yolda yoxdur mənə. Yanında indi kimsə oturur, deyir ki, sən ola gəl mənim yanımda otur. O müvəqqətidir. Müvəqqətidir. Yanında oturanda müvəqqət, baxarsan ki, 5 dəqiqədə, 10 dəqiqədə... O səndən qabaq yatır. O səndən qabaq yatırdı. Və hətta ki, o başqa işlə telefonla məşğuldur, yenə də sən sürücünün dostu da elə özüdür. Yollarda özü diqqət eləməlidir. Bugün biz dəfələrlə deyirik və bütün stasionar postlarda da təklif olunur vətəndaşa ki, yəni yuxun gəlir, gəl burada maşını saxla, təhlükəsiz də polisin nəzarətidir. Çək qırağa maşında yat, düş əlicini yu, nə biləm, biraz gəz, hava al, sonra hərəkət elə. Yəni çox adam bunu eləyir, bəziləri var, eləyir, amma çox adam da... Dostu saxlama keçdi, bir tərəfdə yolun keçim o da. Çəmənlikdə yatarım. Sağ olun, belə bir şuarımız da var. Sürət həyatda uğur, yolda təhlükədir. Siz də bu həyatda uğur qazanan bir insanlardansınız. Sürətlə keçdiniz bu yolu. Yolda necə baxırsınız sürətə? Yolda sürətə, mən bu sürət həddini endirməsi ilə bağlı, mən də öz fikirlərimi dedim radio vasitəsi ilə. Dedim ki, mən bu sürəti endirməyin heç vaxt tərəfdarı deyiləm. Hava limanı yolu. 110-dan endirilir 90. Hər gündə qəzaların sayı artır orada. Aysov, burada nə dəyişdi ki? Heç nə dəyişmədi. Yenə də, məsələn, biz orada radarların yerini dəyişsək və heç kim də bilməsə radar haradadır, düzələr? Düzələr.
Mən sizə təşəkkür edirəm. Bəli, güzel. Özünüzün nə əlaqəniz var? Bax, yol nəqliyyat hadisələrlə bağlı, təhlükəsizliklə bağlı. Nəsə sözünüz var mı? Yəni sürücülərlə bağlı bizim problemlərimiz çoxdur. Bir çox sürücülərlə bağlı. Düşüncə tərzi dəyişmir. Yəni bilirsiniz, biz indi burada danışırıq. Bəlkə də bəziləri baxır deyir ki, indi bunlar çıxıb burada ağıllı-ağıllı danışır, qəza olmaz. Amma qəzaya düşəndən sonra bir də fikirləşək. Sahil üstü orada demişdi axı ki, yemək yeyəndən sonra yola çıxma. Nə bilim, yuxulu yola çıxma, postda dayan. Bu fikirlər var idi. Əməl, əsas kilsə nədir? Əsas kilsə nədir? Zolaqlar üzərində düzgün heç kəs öz zolağını seçmir və o ortadakı olan maniyələr var ya, o kəsik kəsik. Elə sürücü görürsünüz, məsələn 100 metrdə 4 dəfə zolaq dəyişir. 4 dəfə, görürsünüz, mən işim oldu, özdə çox əsaslarım qoydur. Eləmsə onları görəndə, deyirəm, yaxşı, bu sabah deyirlər ki, zolağı dəyişdirlər, aparına qoydurlar çəhəri, bu qədər cərməsi var. Deyirəm, niyə dəyişirsən belə? Heç olsa şəbəkələrdə bu marifləndirmə işinə məşğul olanlar, elə sizin özü də bir tərəfdə marifləndirmək. Tələsirdim, sağdan ötdüm, iki dəfə ötdüm, üç dəfə ötdüm. Uzağını 300 metr gedir, qabaqda yol qoyur, saxlayır, avtomobil aparır. Ya da yox, gedirsən qabaqda svetoforda, görsən elə səninlə bərabər durub orada. Həqiqətən elə, özü tələsirsən birdən harasa, baxsan ki, biraz iti sürüb, baxırsan ki, eyni getdiyin adam yavaş sürər. Gəldi səni keçdi hələ, hələ keçəndə də laf yanıb çəkilirsən. Səni də gəlib keçirdin. Sahil usta, təhlükəsizlik kəmərlə bağlı münasibətiniz necə? Çox gözəl, təhlükəsizlik kəmərlə. Tam öyrəşmisiniz? Tamamilə. Məsələn, taxmayanda narahat olursunuz? Bəli, narahat olurum. Həddən çox narahat olurum. 10 il bundan qabağa görürsünüz, ara sıra kəmərlər taxmadı. Heç çox vaxt taxmırdı. Mənim məsuliyyət yox idi o. Bu gün cəmaat kəməri təhlükəsizlik üçün taxır, yoxsa cərmədən qorunmaq üçün? 80% deyirəm ki, cərmədən qaçıb yayılmaq. Bu yaxşı deyil əlbəttə. Əlbəttə, mənim bir dostum var, Ceyhun, sinif yoldaşımdır. Avtomobilə oturmazdan əvvəl birinci remindən, kəmərdən boynunu keçirdi, belə sonra oturur avtomobildə. Deyirəm ki, Ceyhun, niyə verirsən? Yox, deyirəm. Mən deyib belə öyrəşmişəm, mən kəməri mütləq vurmalıyam belə, gedin bu avtomobil ilə. Bir müddətdən sonra bir mənim avtomobilim, mən misal üçün keçirib bir digər yerə getməyə, mən söyləm, indi oturur sağda. Deyirəm ki, mən niyə verirsən? Neyə deməkdir? Dedim, gördün, bəs sən onun üçün eləyirdin, bəs sən məhz cərmə üçün bunu düşünürədə vurursan ki, bizdə 80-dən də çox deyərdim, 90% mən deyirəm ki, hər kəs cərmə üçün vurur ki, mənə cərmə gəlməsin. Təhlükəsizlik üçün, 15% insan onu məhz təhlükəsizlik üçün vurur. Özünü və ətrafını düşürərək. Əziz izləyicilərimiz, hər birinizə təşəkkür edirik. Bizə qulaq astınız, izlədiniz. Sahil ustaya da təşəkkürümüzü bildiririk. Yorğunluqdan və yuxusuzluqdan ölməyin şüarını biz elə-belə seçmədik. Çünki bu son dövrlər, baxırıq, toya gedənlər, yas yerinə gedənlər, gecə ilə yola çıxırlar ki, yorğun, yuxusuz halda. Təsəvvür edin, bax, dünən bir hadisə vermişik, Masallıda hadisə olub. Adam yas yerindən qayıdır və qəzaya düşür, ölür. Və yaxud da toydan gecə ilə çıxır ki, sabah uşağı dərsə çatdırmalıyam. Yanınca da bir adamı götürür ki, gedək yol yoldaşlığı eləyək, gəlir yolda qəzaya düşür, ikisi də ölür, uşaq da ölümcül vəziyyətdədir. Yəni, bu sözləri biz deyəndə bunun arxasında böyük bir fəlsəfə dayanır. İnanın ki, sizi düşünərək deyirik. Hər birinizə təşəkkür və mənzil başına sağlayın.